Salam əziz abituriyentlər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz Qədim Hindistan mövzusudur. Mövzuya keçid almamışdan öncə kanalıma abunə olub videoları bəyənməyi unutmayın. Hər birinizə öncədən təşəkkür edirəm. Keçid alaq mövzumuza. Hindistan Asiya qitəsinin cənubunda yerləşir, yaxud da Hindistan yarımadasında deyə bilərik. Və qərbində Hind çayı, şərqində isə Qanq çayları axır və bu çaylar da hər il daşqınlara məruz qalırdı. Eynən Misirdəki o Nil çayı kimi, yaxud da Mesopotamiyada Dəzlə və Fərat çayları kimi. Demək ki, Hindistanda ən qədim sivilizasiyadan danışacağıq. Əziz abituriyentlər, testlərə bu çox düşür, bunlara xüsusi diqqət edin. Mohenjo-daro və Harappa şəhərlərindən danışacağıq ki, hər ikisi də eradan əvvəl 3-cü minillikdə yaranmışdır. Mohenjo-daro da su kəmərləri və kanalizasiya sistemi mövcud olmuşdur. Harappada isə 2-3 mərtəbəli evlər, yoxsul komaları, sənətkar emalatxanaları mövcud olmuşdur. Həmçinin Harappalıların özləri məxsus öz yazıları olmuşdur. Lakin eradan əvvəl 2-ci minillikdə hər iki şəhərin əhalisi bilinməyən səbəblərin üzündən şəhərləri tərk etmişdilər. Və biz danışırıq Arilərin Hindistana köçündən. Demək ki, eradan əvvəl 2-ci minillikdə Ari tayfaları Hindistana köç edir və gəlirlər Qanq çayı vadisində məskunlaşdılar. Və bunlar eradan əvvəl 11-ci əsrdə dəmir emal etməyi öyrənirlər və bunun sayəsində cəngəllikləri təmizləyərək əkin sahələrini yaradırlar. Və həmçinin Ari tayfaları maldarlıqla və sənətkarlıqla da məşğul olurlar. Keçid alaq Hindistanda iç dövlətlərin yaranmasından danışaq. Demək ki, Hindistanda iç dövlətlər eradan əvvəl 1-ci minillikdə yaranmışdır. Təbii ki, biz bayaq az öncə racələrdən danışdıq. Dedik ki, racələr tayfalara başçılıq edirdi. Sonra onlar çevrilirdi, olurdu başçı. Racələr olurdu başçı, sonra isə padşah. Yəni, hər birinin öz qoşunu, öz ərazisi, sərhədləri, qanunları olurdu. Və nəhayət eradan əvvəl 1-ci minillikdə xırda dövlətlər yaranmağa başladı və vahid dövlətin mövcud olmaması xarici hücumların ölkəyə gətirib çıxarmasına səbəb olurdu, hücum etməsinə səbəb olurdu yaxud da. Və eradan əvvəl 6-cı əsrdə həmən hökmdar 1-ci Daranın hücumunu misal göstərmək olar. Eradan əvvəl 6-cı əsrdə həmən hökmdar 1-ci Dara Hindistanın şimal-qərbini işğal edir. Eradan əvvəl 327-ci ildə isə İskəndərlə Hindistana yürüş edir. Bu da Hindistanın şimal-qərbini işğal edir. Və İskəndərin məqsədi bütün Hindistanı ələ keçirmək idi. Təbii ki, bu baş tutmayacaq. Çünki yerli əhalinin ciddi müqaviməti və əsgərlərinin yorulması bu alınmayacaq. Və Hindistanda Makedoniya işğalına qarşı mübarizə aparan Mauriya sülaləsindən danışacaq. Həmçinin ölkəndə ilk dəfə olaraq vahid dövlət halında birləşdirmişdilər. Baxaq, demək ki, Mauriya sülaləsi eradan əvvəl 317-ci ildə hakimiyyətə gəlmişdilər və bunların görkəmli şəxsiyyətlərindən, tarixi şəxsiyyətlərindən Chandragupta və Ashokadan danışacaq. Chandragupta Mauriya sülaləsinin görkəmli nümayəndələrindən biri idi. Yunan-Makedoniya ilə işğalına qarşı mübarizə aparmışdı. Həmçinin Ashoka isə ilk dəfə olaraq Hindistanı vahid dövlət halında birləşdirmişdi eradan əvvəl 3-cü əsrdə. Bax, Ashoka haqqında düşəcək. Və Mauriya sülaləsinin nümayəndəsi olaraq Ashokaya aiddir. Ölkəni ilk dəfə olaraq vahid dövlət halında birləşdirir, islahatlar keçirir və bu islahatları xalqa çatdırmaq üçün 33 kitabə tərtib elətdirir və mərkəzləşmiş dövlət yaradır və həmçinin Buddizm dininin himayəçisi kimi yadda qalmışdır. Bunları sadəcə əzbərləyib, Ashokadan bunlar düşəcək. Mədəniyyətə bir də qısa da olsa nəzər salaq. Hindistanda çox tanrılıq idi. Əsas dinlərdə Hinduizm və Buddizm idi. Hinduizm 2-ci minilliyin sonlarında, Buddizm isə eradan əvvəl 6 və 5-ci əsrlərdə meydana gəlmişdi. Özləri məxsus yazıları olmuşdu. Yazıları da palma bitkisi üzərində yazırdılar və yer kürəsini şar şəklində təsəvvür edirdilər, şara bənzədirdilər. Və kvadratın, kubun sahələrini çıxara bilirdilər, hesablaya bilirdilər. Mimarlıqda ən vacib məqamı deyim, 3 dənə məqam deyəcəm, onlara xüsusi diqqət edin. Demək ki, daşdan yonulmuş darvazadır.
sütunları, bir də 4 şir heykəli. Sütunlar və 4 şir heykəlini xronoloji ardıcılıqda bəzən düşürür. Məsələn, deyir, eyni əsrə aiddir. Sütunlar, 4 şir heykəli Eranın 3-cü əsr. Amma daşdan yonulmuş darvaza isə Eradan əvvəl 1-ci əsr olaraq yadda saxlayın. Hindistanda kasta quruluşundan danışaq. Qısa şəkildə deyirəm, hüquq və vəzifələri qəti müəyyənləşmiş insanlar ilə. Yəni, nə idi bu? Yəni, bir insan dünyaya gələndə hansı kastada doğulmuşsa, ömrünün sonuna qədər də o kastaya aid olur. Yəni, sanki bir irsi gedir burada. Yəni, döyüşçü kastasında doğulmuşsansa, demək döyüşçüyə aidsən. Kəndində kastasında doğulmuşsansa, ömrünün sonuna qədər də oranlı olacaqsan. Və 4 dənə kasta, Eradan və 12-ci əsrdə 4 dənə kasta yaranmışdır. Brahmanlar, döyüşçülər, kəndlilər, nökərlər. Qədim Hindistan mövzusu bu qədər. Əziz abituriyentlər, sağ olun, hər birinizə uğurlar.